Bizim kəndimiz Babagüzə kəndi Veri çayının sahilində yerləşir. Veri bizim kəndindən yuxarı kəndi, yuxarı Veri. Bundan sonra Babagüzə kəndi gəlir. Ondan sonra aşağı kəndlər Piran kəndinə qədər. Sonra o çay Piran kəndindən Xəzər dənizinə tökülür. Verinin tarixi qədimdir. Bizim eramızdan əvvəl bu kənd mövcud olub. Bunu sübut edib Fransız alimi Morgan bizim kəndimizə gəlib. Morgan o adı o məndən sağ tərəfdə aşağıda qəbristanlıqlar burada yerləşir. Eramızdan əvvəlki qəbristanlıqlar. Orada deməli bir qəbristanlıqda əgər ailənin bir üzvü rəhmətə gedibsə, ölübsə, onun ailənin bütün üzvləri onunla bir yerdə bastırıblar. Həm də silahları ilə. Deməli, bura Babagüzə kəndi, əvvəllər aşağı veri kəndi adlanırmış. Bizim babamız, nəslimiz İranın Fəxrabad kəndindəndir. Biz İmam, 7-ci İmam Musa-i Kazimin nəvələriyik. Nəticələri, oradan Seyyid Süleyman Fəxrabad kəndindən onun 3 övladı, Mir Piri, Mir Şükrullah və Mir Cahangir köçüblər. Onların Mir Cahangirin belində biz gəlmişik. Buranın əsas sakinlərini seyirlər təşkil edir. Lerik rayonunun veri ərazisi, ümumiyyətlə Lerik rayonunu götürəndə Lerik rayonunun ən qədim yaşayış məskənindən biridir. Bəli, bu Buzeyr mağarası bizim necə Qarabağ zonasında olan azıq mağarası ilə eyni yaşıddadır. Lerik ərazisi 4 zonaya bölünür. Dırıq, Oran, Zvan, Piran. Demək 19-18-ci əsrlərində bu Piran zonası məhz Zvan mahalının içərisində gelirdi. 1939-cu ilə qədər Zvan rayonu idi. 39-cu ildən sonra isə Lerik rayonu yaradıldı. Piran zonasının mərkəzi məhz dayandığımız bu ərazidir. Babagüzə kəndinin ərazisi ən qədim yaşayış məskənlərindən biridir. Nəhəng dağlarla dövrələnən bu dağlı obası qoynunda ulu əcdadları ilə bağlı çox yaşayış və həyat qaydalarını yaşadır. Gördüyünüz mağara bizim Babagüzə kəndinin ərazisində məxsusdur. Bizim böyüklərimizin dediyinə görə bunun bir hissəsi ilə çöküb. Bunun çox qədim tarixi var. Kinə Pityalı deyirlər burada. Yəni kinə qız deməkdir. Yəni qız özünü atı buradan o vaxtlar. Və ondan da adı qalıb Kinə Pityalı. Piran zonasında bizim vatanımız bu yerdə, bu şər istiqamətində eramızdan əvvəl 2-ci əsrə aid olan qəbristanlıq mövcuddur ki, həmin qəbristanlıqda ilk dəfə üzə çıxaran fransız alimi Jacques de Morgan olmuşdur. 1890-cı ildə apardığı tədqiqatlar nəticəsində orada çıxarılan həmin tarixi əşyalar hal-hazırda Fransada Paris'in Saint-Germain Müzeyində saxlanılır. Jacques de Morgan nəinki bizim Veri qəbristanlığında, hətta bizim bu qonşu kəndlər olan Sionidə, ondan sonra Hamarat kəndində, Lerikin Monika kəndində, bir sıra başqa kəndlərdən yığılan bütün əşyalar, tarixi əşyalar aparılıb Saint-Germain Müzeyində saxlanılır. Hər bir yurdun qədimliyi onun qəbristanlığındakı qəbir daşlarının yaşı, yaddaşı ilə ölçülür. Babagüzə qəbristanlığındakı nişanələr uzaq əyyamlardan soraq verir. Köhnə qəbristanlıqdan biraz aşağıdakı görgahda kəndin dünyasını dəyişən ulları uyuyur.